özünü tək qoymayan hərkəsə təşəkkürümü bildirirəm. Və biz bir aydan əvvəl Esra'nın doğum gününə yol olmuşdur. Kitabın tərcümə adı da var idi, mənim adı göyərçinin adında. Orada mən öz şeirimi səsləndirmədim və dahədən çıxış elədim. Bugün İsrail'in yer aldığı jurnalı gətirmişəm. Əslində fikrim var idi ki, mən jurnalda bir yazımı səsləndirəcəm. Amma yenə ürəyimdən gələnləri deyəcəm və jurnalı təqdim edəcəm ailəsinə. Deyirlər, ey şəhidi ağlamazlar. Biz şəhidi ağlamırıq ki, onun yoxluğunu ağlamırıq. Bəli, qürur yerimizdir. Başımızı diç elədilər, neçə illik həsrətə son qoydular, amma canları ilə son qoydular. Getdilər, qayıtmadılar, dönmədilər. Subayların xonçaları bəzənməmiş qaldı. Evlilərin yarlarının arzuları yarımçıq qaldı. Övladı olanların övladları atasız böyüməyə məhkum olurum. Biz zəfər qazandıq, bəli. Biz qalib ordunun, qalib xalqın nümayəndələriyik, bəli. Amma gəlin unutmayaq ki, ürəyimizin başında sızlayan bir də şəhid adlı yaralarımız var. Hər adları gələndə qəlbimizin içi göynəyir. Hər şəhid anasının gözünün içinə baxanda Allah həsrətini duya bilməyən insan mənə görə insan deyil. Ataların arxası dayağı doğdurlar. Qardaşların dərd yeridir, sirdaşıdır, ən çətin gündə köməkidir. Amma bu gün bir ata dayaqsız qalıb. Bir oğul verib torpağa vətən uğrunda xalqı xoşbəxt yaşasın deyə, azad günlər görsün deyə. İki qardaşın çətinə düşəndə telefonu götürüb bizə vurmağa. İsrail yoxdur yanımda. Ana xəyalını qurub bəy otağı deyə təsəvvür elədiyi otaqda şəhidimin muzeyi yer alıb bugün. Köşələri, şəkilləri. Məzarının üstündə ağı güllər var, kitabının ağı da ağı göyərçinin. Ağı güllər ayrılıq mənasını verir, bəlkə də ona görə Kəmal ana daha çox ağı gülləri sevir. Ona balasını xatırladır. Bilmirəm, kədərli notlarla yekunlaşdırmaq istəməsəm də, mən hər kəsdən sadəcə bircə şey xahiş edirəm, unutmayaq, unutturmayaq, neçə ki yaşayırıq. Yalnız anım günlərində deyil, doğulduğu gün və şəhid olduğu gün deyil, yolumuz hər düşəndə bir dəfə ziyarət edir məzar. Evinin önündən keçəndə qapısını deyək, içəri girək. Məktəbdə şagirdlərə, evdə övladlarımıza, şəhidlər bizim qürur yerimizdir. Dediyimiz kimi, biz də şəhid anaların atalarını tək qoymayın. Sözlərini də vəsiyyət eləyək. Ən azından hər bir şəhidin qapısı döyüləndə anasının, atasının ürəyi bir balaca da olsa təskinlik tapır ki, bizi yada salan var. Baxın, oğlum boşuna getməyib, boşuna döyüşməyib, boşuna şəhid olmayıb, unudulmayıb. Həqiqətən yaşatmaq üçün şəhidlər ölür, bəli, yaşayır. Amma yaşatmaq lazımdır ki, onlar yaşasın. Mənim gücüm qələmlərimə çatır şəhidim. Mən səni kitablarda, jurnallarda, qəzetlərdə yaşatmağa çalışıram. Mən istəyirəm ki, sabah mən öləndən sonra da kitablarımı oxuyanlar, bugün mənim keçirdiyim misiyanı onlar davam elətsinlər. Mən soyuq qış demədən, xəstələnəndə belə necə şəhid analarının, atalarının, ailələrinin yanında oluramsa, qoy mənim kitablarımı oxuyanlar sizi tanısın və hər zaman ailəmizin yanında olsunlar. Məzarımızın üstü gülsüz qalmasın.
ruhunu səmadan baxanda həqiqətən təxir eləsin. Şad olsun ki, yox, məni unutmadı xalqım. Hər kəsə təşəkkür edirəm. Şəhidimizin ruhu şad olsun. Sən ey mənim xalqımın qəhrəmanı İsrail, səninlə fəxr edərək qürur duyur millətin. Səndə elə hünər var, səndə elə şücayət. Bu yaşda çəkmisən sən xalqının qeyrətin. Unutmarıq qəhrəman, unutmarıq biz səni. Adın hər bir kitabın bəzəyinə çevrilər. Bu möhtəşəm muzeyin növbə var qarşısında. Sorağını eşidib görüşünə gələrlər. Sorağını eşidib görüşünə gələrlər. Ruhun şad olsun şəhidim. Və kitabı təqdim edin. Hanım kəlifsiz bu kitabın ərsəyə gəlməsində də Raziyyə xanımın əməyi var. Ona da təşəkkür edirəm ki, şəhidlərimizi yaşatmağa çalışır. Thank you.